5-ci mərtəbəni keçmiş, böyük gövdəli ağac aşaraq 3-4 maşına ziyan vurmuş və yolu kəsmişdi. Hazırda ölkə ərazisində davam edən küləkli hava şəraiti bəzi ağacların aşmasına və elektrik naqillərinin qırılmasına səbəb olub. Bu görüntülər isə paytaxtda yerləşən 3-cü mikrorayon adlanan ərazidədir. Vətəndaş qeyd edir ki, hündürlüyü 5 mərtəbəli binanı keçmiş iri gövdəli ağac aşaraq bir neçə maşına ciddi ziyan vurub. Ətraflı video sujeti izləyək. Hörmətli dəyərli izləyicilər, bildiyimiz kimi Bakı şəhərində olan bugünkü güclü külək bir neçə dəqiqə öncə 3-cü mikrorayon Rəşid Məmmədov 9-da yerləşən 9-cu binanın arxasında hündürlüyü 5-ci mərtəbəni keçmiş böyük gövdəli ağac aşaraq 3-4 maşına ziyan vurmuş və yolu kəsmişdir. Aidiyyəti orqanlardan bununla bağlı tədbir görülməsini və ağacın kəsilərək götürülməsini xahiş edirik.